Uşaqların psixi vəziyyəti, onların davranışlarının tənzimlənməsi, eyni zamanda sosial və bioloji amillərin təsiri ilə xarakterlərinin düzgün formalaşması. Balacaların sağlam gələcəyi üçün Səhiyyə Nazirliyi tərəfindən bir sıra tədbirlər görülür. Bu tədbirlərdən biri Nazir Oktay Şirəliyevin Respublikanın regionlarında uşaq psixi sağlamlıq xidmətinin təkmilləşdirilməsi barədə əmrinə əsasən xəstəxanalarda psixi sağlamlıq bölmələrinin təşkil olunmasıdır. Sumqayıt şəhər 5 saylı poliklinikası da iyul ayından bu xəstəxanaların şahısına qoşulub. Bu bölmə fəaliyyət göstərənlərcən psixi sağlamlıqda məhdud olan uşaqlarda valideynlər çox əziyyət çəkirlər. Belə ki, onlar hardasa özəl xidmətlərə məcbur olurlar müraciət eləməyə. Amma axır son neçə 3-4 ayda bizim bölməyə 69 nəfərə yaxın uşaq müraciət olunub və onlara diaqnoz müayinə ilə əlavə və eyni zamanda psixi reabilitasiya xidmətləri göstərilmişdir. Psixi sağlamlıq bölməsində valideynlərlə təşkil edilən görüşdə çıxış edən baş həkim Mehbarə Cavadovanın sözlərinə görə, onlar Sumqayıt şəhərindən başqa Abşeron, Siyəzən, Qobustan və Xızı rayonlarında da xidmət göstərirlər. Poliklinikada psixi sağlamlıq bölməsinin açılması sakinlərin ürəyincə olub. Mənim nəvəm bura gəlir, 10 yaşı vardı, danışmırdı. Yəni 10 yaşında uşaq ata-ana sözündən başqa heç bir söz demirdi. Sonra öyrəndi ki, burada belə bir tədbir açılıb, mərkəz açılıb. Öyrəndik, gəldik bura, bizi çox yaxşı qarşıladılar. Uşağı bura gətirdik. İndi uşaq bu 2-3 ayın içində yaxşı belə danışır, cümlələr qurur. Uşağın nənəsiyəm. Uşaq artıq 5 yaşına çatmışdı. Yəni Sadıqzadə Nihad 5 yaşına çatmışdı. Fikirlərini ifadə eləyə bilmirdi, danışa bilmirdi. Qüsuru var idi uşağın. Sonra bildik ki, Sumqayıt şəhəri 5 nömrəli poliklinikada belə bir yer açılıb. Uşağı bura yaydan bəri gətiririk, artıq irəliləyiş də var. Poliklinikanın psixiatrı Nərminə Məmmədova isə uşaqların psixi problemlərinin vaxtında aşkarlanmasının vacibliyini qeyd edib. Mütəxəssis bunun üçün valideynləri diqqətli olmağa çağırıb. 3 yaşa qədər uşaqlarda ətraf mühitə, yaşıdlara və yaxud ümumiyyətlə kənar şəxslərə qarşı sosial ünsiyyətdən qaçma, ümumiyyətlə kommunikasiya, yəni nitq ünsiyyətinə girmədən yayınma olarsa, hər hansı bir predmetimi onlar daima izləyirlərsə mütəmadi olaraq, qəfil aqressiv reaksiyalar verirlərsə və əsasən də autoagressiya, özlərinə qarşı aqressiya baş verirsə, bir istək olduğu zamanı bunu özləri deyil, digərlərinin əlindən istifadə etməklə göstərirlər. Və mühitin dəyişkənliyinə, ümumiyyətlə səsə, qıcığa, iyə qarşı normal olmayan reaksiya verirlərsə, valideynlər bundan artıq şübhələnməlidirlər. Görüşün sonunda valideynlərin uşaqların psixi sağlamlığı ilə bağlı verdikləri suallar cavablandırılıb.